Rusiya Federasiyasının baş prokuroru İqor Krasnov Azərbaycan Respublikasının baş prokuroru Camran Əliyevin dəvəti ilə Bakıya rəsmi səfərə gəlib, Camran Əliyev və İqor Krasnov Fəxri Xiyabanə gələrək xalqımızın ümummilli lideri Heydər Əliyevin xatirəsini ehtiramla yad edərək məzarə-ürünə əkil qoyub, eləcə də görkəmli oftalmoloq alim Akademik Zərifəliyevin məzarını ziyarət ediblər. Bundan sonra hər iki ölkənin baş prokurorları tərəfindən 1941-1945-ci il Böyük Vətən Müharibəsi iştirakçılarının şərəfinə ucaldılmış kompleks ziyarət edilib, abidə önnə Şəhil qoyularaq xatirələri ehtiramla yad olunub. Səfər çərçivəsində Azərbaycan Respublikasının Baş Prokurorluğunda ikitərəfli görüş keçirilib. Ölkələrimiz arasında dostluq və əməkdaşlıq münasibətlərinin inkişafı dövlət başçıları İlham Əliyev və Vladimir Putin'in bilgəsəyilləri, eyni zamanda siyasi iradələri sayəsində bu əlaqələrin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldiyi, ikitərəfli münasibətlərin bir çox istiqamətlərdə uğurla inkişaf etdiyi xüsusuluğu ilə qeyd olunub. Dövlətlərimiz və xalqlarımız arasında zəngin tarixə malik və ildən-ilə daha da dərinləşən münasibətlərin, o cümlədən hüquqi sahədə əlaqələr getdikcə inkişaf etdiyini qeyd edən baş prokuror Dövlət başçısı İlham Əliyevin qətiyyətli siyasi iradəsindən qaynaqlanan və rəhbərliyi ilə ardıcıl olaraq bütün sahələrdə olduğu kimi sosial iqtisadi sahədə və məhkəmə hüquq sistemində aparılan islahatlar, o cümlədən səmərəli dövlət idarəetməsi, əhalinin həyat səviyyəsinin və sosial rifahının yüksəldilməsi üzrə tədbirlər və əldə olunmuş nailiyyətlər haqqında geniş məlumat verib 44 günlük zəfər müharibəsində qazanılan qələbədən sonra Azərbaycan-Ermənistan münasibətlərinin nizama salınması istiqamətində Rusiyanın sülhməramlı qismində gördüyü işləri təqdirəlayiq hesab edirik. Rusiyanın Azərbaycan və Ermənistan arasında balanslaşdırıcı mövqeydən çıxış etməsi regionda sülhün əbədi bərqərar olmasına xidmət edəcək. Gələcəkdə Azərbaycanla cinayətçiliyə qarşı mübarizə sahəsində əməkdaşlıq faydalı ola bilər. Beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı fəaliyyətin səmərəli ola biləcəyinə inanıram. İki ölkənin Rusiya və Azərbaycanın hüquq mühafizə, o cümlədən prokurorluq orqanları arasında konkret cinayət işləri üzrə hüquqi yardımın göstərilməsi, eləcə də cinayət törətmiş şəxslərin ekstradisiyası vəsait məsələləri ətrafında müzakirələr çox önəmlidir. Baş prokurorlar əlaqələrin gələcəkdə daha da intensivləşdirilməsi məqsəd ilə Azərbaycan Respublikasının Baş Prokurorluğu ilə Rusiya Federasiyasının Baş Prokurorluğu arasında əməkdaşlığın inkişaf etdirilməsi haqqında niyyət bəyanatı imzalayıblar. Bu münasibətlə Y. Krasnov Camran Əliyevi Sankt-Peterburqda keçiriləcək Avropa prokurorlarının məşvərətçi şurasının iclasında iştirak etməyə dəvət edib. Qonaqlar daha sonra Azərbaycan Respublikası prokurorluğunun tarix muzeyi ilə tanış olublar.